Əkizlər Sevil və Sevin Səfərova bacıları ATV Magazin onlarla verilişinin xitparat rubrikasının qonağı olublar. Axşamazın məlumatına görə, müğənnilər bir çox ifaçıların ünvanına sərt sözlər deyiblər. Əkizlər müğənni Xatirə İslamı Viranə mahnısını 4-cü pilləyə qoyublar. Onlar Xatirə haqda qalmaqallı açıqlama veriblər. Onlar Milyusifi tənqid edən Xatirəyə efirdə görünməsə unudulacaq sözlərini deyiblər. Xatirə İslamın bacıları cavabı da gecikməyib. O bacıları qeyri-peşkarlıqda ittiham edib. Gözəl qızlarım, əvvəla sizə ayıb olsun ki, siz başınızdan böyük danışmışsınız. Bunu sizə heç yaraşdırmadım. Heç bir musiqi savadı olmayan, sənətə yeni gəlmiş müğənni kimi, heç bir uğura imza atmayan gənc və dəliqanlı qızların 18 il peşəkar səhnədə olan, Azərbaycanın bütün korifeylərinin dərsini alan sənətçiyə fikir bildirə bilər? Mən sizi başa düşürəm, çoxdandır efirlərdə yoxsuz, yeni xit mahnı da yoxdur. Bununla gündəmə gəlməyi düşündünüz. Ailə qurduqdan sonra bir il efirə çıxmadım və unudulmadım da. Olduğum yerdən məmnunam. Hamı qulağın açıb eşitsin. Sənəti ən az sənətim qədər olan kəslər adımı çəkə bilər. Gedin bu sənətdə niyə və necə gəlmişsiniz, biraz oturun fikirləşin. Başınızı böyük yerlərə soxmayın. Adam gündəmdə olmaq üçün hər şeyə getməz. Bundansa gözəl bir vokal və ya muğam dərsi keçib oxumağı öyrənin. Nə qədər ki səs və sənət yoxdur, heç vaxt sözünüzün kəsəri olmayacaq. Heç görmüşsünüz ki, sənəti olan məndən danışsın, çünki sənəti olan məni başa düşər. Bu gün kimlərsə gündəmdə ola bilər, amma bilin ki, oxuyan adam içəri girəndə həmin şəxs stolun altında olur. Son sözü bilirsiniz kim deyir, sənəti olan.